Offroad, bəlkə də bir çoxları bunu edən insanlara başa düşə bilmir. Kimi də bunu etmək istəsə də ya imkanı, ya da cəsarəti icazə vermir. Azərbaycanda bu sahədə ilk dəfə yaradılan Offroad klubunun üzvləri isə demək olar ki, hər həftə bu zövqü yaşayırlar. Belə səfərlərdən birində isə Xəzər Xəbərdə iştirak edib. Əməkdaşlarımız sizlər üçün maraqlı sujet hazırlayıblar. Gəlin birgə nəzər yetirək. Offroadçılar artıq tam olaraq hazırdır. Elə bizim də iştirak etdiyimiz səfər bu dəfə Bakıdan 145 km aralıqda olan İsmailinin Paskal kəndidir. Artıq bir saatdir ki yoldayıq və Şamaxı ərazisindəyik, amma buna baxmayaraq pilotlarımız İsmailiyə qədər dayana bilməyib, elə yolun qırağında gördüyünüz təpələrdə offroad edirlər. Hal-hazırda İsmailın meşələrindəyik və yolsuzluq şəraitində yolumuzu davam edirik. Amma avtomobillərdən birində kiçik nasazlıq yarandığından hələ ki qısa bir müddətlik dayanmalı olmuşuq. Azər müəllim, vəziyyət necədir? Demə, düz maşınlar baxmır, sensəs axtarmırsınız. Testici materialdır da. Çıxmaq çətin olmayacaq? Yox. Yox? Sənə bir ki çıxmış kimi bərə. Hal-hazırda çox çətin yolsuzluq şəraitində irəliləyirik, çünki həm dağa qalxırıq, yəni dişə qalxırıq, həm qar var, həm də yerə baxsanız görürsünüz nə qədər palçıq var. Bu yolları keçmək üçün isə gərək çox professional pilot olasan. Bu yerləri ayaqla qalxmaq da çətindir, nə ki maşınla. İndi görün sürücülər nə qədər əziyyət çəkirlər buranı qalxmaq üçün. Offroad yoldaşım gəlmişdim çıxartmağa. O maşın xarab olmuşdu siz? Bəli, primi çıxalıydıq, akkumulyator xarab olmuşdu. Bu arxaya xəyə çıxacaq yoxsa yox? Arxaya çıxab biləcək? Yox, arxaya çıxmağa ehtimal yoxdur. Yolumuzun ən çətin yeri deyəndə bundan çətinliyi də var qabaqda. Amma çalışırıq da gözünüz qabağındadır. Qalxacaq. Çətinliklə də olsa gəlib çıxa bildik. Başımız pis günlədir. Anar, yəqin sənilə özün də yorulmuşsan. Bu yorğunluğun, yəqin ki, bu əziyyətin bir hədiyəsi olmalıdır. Elə orada baxın, kebab pişirirlər. Gedirik kebab yeməyə. Aralıysan çörəyi? Bəli. İndi arasını açırsan. Baba, elə o əziyyətin yeri var. Bu əziyyətin ən gözəl bəriz, baba, bu Sultanəhməd köşəsidir. Hələ bu yolu dala qayıtmaq. Orada axırda. Dala qayıtmaq var. Hələ bu yol getməkdir. Yedi, içdi, istirahat elədi, amma yolumuz uzundur. Ona görə də getmək lazımdır ki, axşam olmadan yola çıxa bilək.